Sa u letë atë këtë, në ndërë për një në i qindë. Që në vjenë u në orë, në ma një në i qëmë. Që në kima në, asë më 90% gëtë të zëllë dhe, janë 10% borë që kima më të ndë aqë borë dhe bëllë. Në që ishte, siz? Man që, 27 fevral kënë boşladim, që këtë palatë man 26 fevral, kalendar da unë bëllë. 26 subot e kënë, subot e kënë apë kjellë, zëtë mene salamat të kënë. 27, ertes kënë, ertes kënë boşladim. Smart ishtiz mi o ki? Yok, yok. Davlenyam sërazë norma gë kendi, yürek ağrıq toxtadı, aşqazan da ovqat yaxşı hazm boldu, nafas sıxış toxtadı. Sənin kiçik kötü yürek rosa sənə çıxdı mı? Mənimki 3-cü gün aytdım sizə başım gibi verirdi, bu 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 başım gibi verirdi. Başımda davlenyam kötərilib atdı. Kigin 7-ci günü yürəyim açdı, açı. Kiyin o yürek ağrıq toxtadı. Kiyin tıqqan sən çıxdı mı? Bu şunaqa boldu. Şunaqa boldu mənimki. Yox, hazır içməyəmsiz də? Yox, yəni tügətdim də, bir həftəlik oldu tügədi. Kən keçə səhvlə etdi ki, Nadirə pə yana için, asmayız. Umma ildiz bilan yuqub gedə. Çünki indi yana içməkçi. Yəni yaxşı. Çünki artıq aldı, çünki suyu içibətdə qala. Ulan yana nəfəs çıxadı. Uydan olub gəldi birincisi. Bunu aldı, olub gəldi. Mən anaqa bilan yurardım da, salbutamol bilan. Hazır mən salbutamol umma isimdən çıxarıb aldım. Bu qızlar da yaxşı olmuş. O, nima qıldın? Nəfəs çıxıb qaytdı, sipasmı? Ha, u yan bir qıldı açmasdı da. U yan açmasdı. Mən onu küçəyə çıxmay qoydum, çünki küçəyə çıxıb 5 saat qədər üstə nəfəsim sıxıb qalıb, salbutamol sepib, onu eplab sepamı, tamağım açışıb, ölü böldüm. Neçə il bu gəndəs mə bu gəndəsdə? Mən çünki 7 il oldu nəfəsim sıxışı başlayan, mən doktorunu topamadı da. Kəyin bu gün nəyəbirdə qatlıq üstü buludu, kəyin toşun gibi arudu. Ona qalıq, bəraya qalıq, əsmanı üçüncü sepindi, biraz bir. Ata 7 ildən beri sıxıb gələrdi, bu dərəcədə sıxmasdı, böyle olmaz. Hazır, işləsi bu məyəbdi? Yox, bu məyəbdi, yox. Asman yaxşı. Onu Covid bo'lganda slabiy joylar battar o'dar bo'ldi. Boshimga, yuragimga, nafas yo'liga berib, o'sha 7 yil oldin aytdim, nafas qilib doktorlar topa olmadi. Qanaqa birligiga tushdim. Noyabrda Covid bo'ldim, o'sha naqa astma bo'ldim, yozda Covid bo'ldim, chiqarib berdi da sirtga. Covid slabiy joyi chuqurlar ekanmi deyman. Shu sirtga chiqarib berdi. Bu jana